elməni aradan qaldırmaq üçün plastik əşyaları tamamilə qadağan etməliyik. Əməliyyatlardan çıxmış bir sıra sayda hələ də plastiklərə çox-çox çox ehtiyac var və biz əgər onu qadağa etsək, burada çox böyük bir gerlənmə görəcəyik çünki bunun bir alternativi yoxdur. Azərbaycan da və digər ölkələrdə bunun qarşısını almaq üçün bir çox addımlar atır. Hal-hazırda nəinki uşaqlar, həmçinin böyülər belə plastikin nə dərəcədə zərərli olduğundan hələ də xəbərdar deyillər. İnsanlara qarşı törədən fəsadatlar, bunlar insanlar özləri özləmir edirlər. Bambuk ə, əvəz oluna bilən materialdır və ə, plastiki çox gözəl də əvəz eləyir. Salam gənclər, mağə efirdədir. Yer kürəmizin çiklənməsində plastik məmulatların rolu kifayət qədər çoxdur. Bəs görəsən, çiklənməni aradan qaldırmaq üçün plastik əşyaları tamamilə qadağan etməliyikmi? Bu gün gənclərimizlə birlikdə bu mövzunu müzakirə edəcəyik. Xoş gəlmisiz dostlar. Xoş, Xoş gördük. Elə istərdim ilk sualla başlayaq. Sizcə plastik əşyaları tamamilə qadağan etməliyikmi? Buyurun sənə. A, plastik tullantlar və əşyalar qadağan edilməlidir, amma tamamilə məncə yox. Çünki düşünəyəy görə yox hissəsindən başlayıb sonra ətraflı şəkildə həssinə keçəcəm. Çünki ən azı tip sahəsini düşünəy. Bu gün əməliyyatlardan tutmuş bir sıra sayda hələ də plastiklərə çox-çox ehtiyac var və biz əgər onun qadağa neçsək, burada çox böyük bir geriləmə görəcəyik. Çünki bunun bir alternativi yoxdur. Amma digər gıda və digər sənaye tipli məlumatlara təbii ki plastik tullantları qadağan edə bilərik. Bəs nəyə görə ümiyyətlə qadağan etməliyik? Yəni bunu qadağan etməsək olmazmı? E, Aparılan araşdırmalar onu göstərir ki, hal-hazırda yediğimiz balıqlardan tutmuş, hətta yeni doğulan körpənin orqanizmasına qədər mikroskopik şəkildə plastik tullantlar bizim belə deyim, orqanizmamızda var. Aha. Çünki bu yediğimiz qidalardan da keçər, içdiyimiz sudan belə bizə çox kiçik dənələrlə dördəsə keçər və bu çox pis şəkildə günü-gündən artmaqdadır və bu, bizə birbaşa olaraq ziyan vurur. Bu həm e, vizual olaraq çəkilir, bilirik ki, okeanlarda, çaylarda, göllərdə özünü göstər, amma bu sadəcə şin vizual qismidir, həmçinin sağlamlığımızı da təhdid etdiyi üçün düşünürəm ki bu nə qədər çox olsa, bir o qədər çox bizi təhlükətdə olduğu üçün mütləq şəkildə əksər sahələrdə qadağan edilməlidir. Amma bəzi istisnaları da təbii ki mövcuddur. Bəli, təşəkkürlər sanan, siz də eşitmək istəyərdik. Hazırkı dövrdə həqiqətən də plastiklərdən istifadə həddən artıq var. Və mən fikirlə razıyam, müəyyən qədər, yəni qarşısını almağa çalışsaq da tamamilə yox eləmək imkansızdır. Çünki inkişaf etmiş ölkələrin əksəriyyətində bununla bağlı bir çox layihələr olsa da hələ də müəyyən qədər istifadəsi var. Məsələn, elə bizim ölkəmizdə də eyni şəkildə nə qədər e, layihələr tədbirlər keçirsə də, yəni istifadəni sıfıra endirmək mümkün deyil, amma biz onu maksimum dərəcədə bacardığımız qədər minimuma endirə bilərik ki, bu da yenə yəni bizim özümüzdən asılıdır, ən çox da elə gənclərin özündən asılıdır ki, e, bunun üçün fərqindəlik yaradaq, bunun üçün çaba sərf eləyək ki, həqiqətən də e, bu proseslər nəticəsində e, plastiklərdən istifadə minimum olsun. Çünki Rəsana'nın dediyi kimi də həqiqətən də e, tibbi bir şəkildə həmin o plastiklərin tərkibindəki maddələr e, bizim e, orqanizmimizə daxil olur. E, Birdəfəlik istifadə olsada insanlar onu bir dəfəlik yox, təkrar-təkrar istifadə etdiyi Təbii üçün e, toksik bir şəkildə zəhərlənmələrə gətirib çıxardır. Bu da nəyinki, e, bizim həm ətraf mühitin sağlamlığına zərər vurur, həm e, öz sağlamlığımıza zərər vurur, e, həm də elə bütün cəmiyyətin e, inkişafına müəyyən qədər maneçilik törədir. Hı. Siz necə düşünürsüz, Aynur? Son illərdə artıq heyran təbric almaqdadır e, plastik məhsulların istifadəsinin daha çox daha, e, daha sadiqdir. Hətin artıq çox üstün faydəsi və artıq Azərbaycan da və digər ölkələrdə bunun qarşısını almaq üçün bir çox addımlar atıb. Təbii ki, tamamilə dayandırmaq deyəndə biz əslində bunu ölkələrə görə fərqləndirməliyik. İnşaf səviyyəsi fərqli olan ölkələr var və buna görə də hər bir ölkəyə uyğun planlama aparılması və onun uğurunda artıq addımlar atılması daha məqsədə uyğundur. Və məsələn, bunu deyə bilərəm ki, burada artıq maarifləndirmə tədbirləri, daha sonra məlumatlandırma sessiyaları da öz rolunu daha yaxşı oynayır ki, həm gənclərin, həm zamanında cəmiyyətə digər şəxslərin e, də birlikdə çalışaraq kompleks şəklində bunun qarşısını ala bilərlər. Siz məlumatlandırma, maarifləndirmədən danışırsınız. Əgər istəyirsinizsə biraz da buna toxunaq. Sizə necə maarifləndirmə işlərini aparmalıyıq? Kim danışmaq istəyir bu mövzuda? Mən elə görə doğru maarifləndirmənin aparılması əvvəlcə ailədən, daha sonra isə məktəbdən başlayan bir şeydir. Yəni uşaq yaşlarından biz öz uşaqlarımıza Öyrətsək ki, biz bu plastik əşyalardan necə istifadə eləyə bilərik, təkrar emal necə olunmalıdır və yaxud bu tullantını daha doğru, daha necə doğru emal eləmək olar, tullantını hara atmaq olar? Düzgün necə bölüşdürmək olar həmin bu tullantıları? Bunu uşaqlara başa salsaq, növbəti dövrlərdə uşaq məktəbə getdiyi zaman artıq bu haqqda təməl biliklər mövcud olmuş olacaq. Daha sonra yerdə qalan işlər isə bizim müəllimlərimizdən də asıldı ki, uşaqlara doğru məlumat ötürsünlər ki, biz ə, həmin bu plastikləri necə azalda bilərik nə istifadə edə bilərlər, həmin bu plastikin əvəzinə uşaqları məlumatlandırsınlar. Daha sonra müəyyən yaşdan etibarən artıq ə, bu uşaqlar özləri araşdırmağa başlamalıdılar və dövlətin də üzərinə burada bir pay düşür ki, ki bizim həmin. öz dövlətimiz də bu maarifləndirmə işlərini çox yaxşı yerinə yetirir. Müxtəlif sosial şəbəkələr vasitəsilə olsun, saytlar vasitəsilə olsun ə, və eyni zamanda televiziya vasitəsilə də uşaqlara, nəinki uşaqlara, eyni zamanda böyüklərə ə, bu haqqda məlumatı az olan insanlara doğru məlumat ötürmək lazımdır və e, yəni bayaq da qeyd etdiyim kimi həm uşaq yaşlarından başlayır. Böyük yaşlarında isə uşaqlar insanların özlərinə və eyni zamanda e, dövlətin də özünə paydışır ki, doğru məlumat verilsin ki, nə etmək lazımdır. Hı -hı. Siz necə düşünürsüz? E, mən fikrimcə hal-hazırda ən çox uşaqlar, həmçinin böylər be belə e, plastikin nə dərəcədə zərərli olduğundan hər də xəbərdar deyillər. E, biz e, yəni plastiklər e, cəmiyyətdə əllə ilə 500 ilə arasında məhv olurlar. Ya yəni, budakı təbiətin nə qədər zərərli olduğunu göstərir. Biz əgər bunu dərk etsək, başa düşsək, həmçinin ətrafımızdakılar da bunun nə qədər zərərli olduğunu baş, ə, bildirə bilsək, başa sala bilsək, mən əminəm ki, hal-hazırdakı yanğınların ətrafdakı çəkliliyin, hətta torpaq eroziyasının qarşısını ala bilərik. Nəyə görə torpaq eroziyası? Çünki ə, plastiklər ə, çölə atıldıqda, yerə atıldıqda onlar ə, torpaqla qarışırlar. Torpaqla qarışması nəticəsində torpaq eroziyası jə görülür və biz o ə, torpaqdan çıxan məhsulları yeyirik və bunun da nəticəsində yəni insanın sağlamlığına zərər vurur Tək və tə. əgər ə, biz bunun qarşısını almağı bacarsaq, ə, ancaq mən düşünmürəm ki, hal-hazırda bizim ölkəmizdə azından ə, plastikin ə, azadılmasının qarşısı alınsın, ancaq əgər belə bir şey olsaydı, ə, ətrafdakı çirkliyin sayı həddindən artıq azalardı. Maraqlıdır. Siz nitqinizdə az öncə vurğuladınız ki, təkrar emal məsələsi, bilirik ki, hazırda Paytaxt Bakıda bir sıra yerlərdə geri dönüşüm qutuları var. Sizcə biz onlardan nə qədər effektiv istifadə edirik? Buyurun. Ümumiyyətlə bildiyimiz kimi bu plastiklərin cəmiyyətdə yenidən bərpası çox e, böyük bir əhəmiyyətə malikdir. Çünki onların ömrü uzundur və e, 300-400 ilə qədər çəkə bilər. Və bunları e e, yenidən emal edə bilməməyə görə artıq təbiətinə qarışırlar və ola bilsin əriyir ən azı ki, bunlar kimyəvi elementlərdən düzəldilə bilər və günəş də ərpininə görə artıq bu təbiətə zəhərlər və təbiətə zərərlər verir. Hətta çimərliklərdə plastik qablar undulurlar. Və bu plastik qabların undulması nəticəsində onlar ərinçiləri dənizə enir. Ümumiyyətlə plastiklərin fəsadatını içəri bölürəm. Biri var təbiətə və iqlimə törədici fəsadatlar, bir də insanlara qarşı törədici fəsadatlar ki, insanlara qarşı törədən fəsadatları bunlar insanlar özləri özləmin edirlər. Təbii ki. Məsələn çimərlikdə qoyduqları elə əlavə etdim. Plastik qablar qalır orada. Və burada həm iklimin dəyişməyinə gətirib çıxarır, həm də təbiyyətə mənfi təsir göstərir. Təbiyyətə mənfi təsir göstərir deyildi, artıq həm xəstəliklər yayılır, həm də bu, artıq insanlara mənfi təsir göstərir. Yəni bir növ insanlar özlərinin də burada zərər vermiş olurlar. Bu da nəyin nəticəsində plastik qablar, misal üçün unduqlar, çimərlərlərinlərdə və ya başqa yerlərdə həm bunların istifadəsi üçün olmalı, həm də alternativlərinə də əvəz olunmalı və və alternativlərin də çorundan təbiətə qarşı bilən alternativ olmalıdı ki, müəyyən qədər zərləri olmasın və xəstələrin yarmasının qarşısı alınsın. Və alternativlərə toxunduz. İndi bir neçə dəqiqədən sonra biz yenə o mövzuyə qayıdacağıq. Mən istəyərdim amma hələ ki bioekoloji mövzularda olan bir az da startap layihələrindən də danışaq, buyurun. Bildiyimiz kimi son 15 il içində gənclərimizin startapa və innovasiyaya marağı artmışdır. Bunun nəticəsində də sırf bir çox istiqamətlər üzrə ölkədə yeni ə, təşəbbüs qrupları ə, bir neçə startap ideyalarını həyata keçirmişdilər. Həmçinin Gəncərin öz startap ideyalarını həyata keçirməsi üçün ə, dövlət tərəfindən də müxtəlif sahibkarluq proqramları həyata keçirilir. Bunlardan biri də Yuzunq sahibkarluq proqramıdır. Hansı ki, Debat və Vətəndaş Cəmiyyətində İctimai Birliyi, həmçinin Gəncə və İdman Nazirliyinin dəstəyi ilə həyata keçirilir. 2011-ci ildən fəaliyyəti başlamışdır Yuzunq sahibkarluq proqramı. Ə Son 13 il ərzində bizim proqram çərçivəsində həyata keçirilən layihələrdə ekologiya ilə bağlı olaraq ondan çox startap ideyası biznes olaraq həyata keçmiş və onlardan birinin adını çəkə bilərəm ki, Həmzə Recycling var. Hı. Hansı ki, onlar ə, bizim istifadə etdiyimiz cins materiallardan yenidən onları emal eləyərək, ə, təbii ki, bura plastiklər də daxildir, ayaqqablar hazırlayırlar. Bildiyiniz ayaqqabının alt hissəsini plastikten recycle ə, geri dönüşmə edərək müxtəlif növbə ayaqqablar hazırlayırlar. Və həm onlar öz təşəbbüsləri ilə ə, öz layihələrini Azərbaycanı bir neçə biznes inkubasiya mərkəzlərində xarici də təmsil etmişdilər və uğurlu nəticələr əldə etmişdilər. Və hətta belə bir ideya da var idi ki, Bizim ə, son ə, yeni nəsil ik layihəsinə qatılmışdır həmin ideya. Onlar dənizdən plastikləri yığmaq üçün bir mexanizm hazırlamışdılar və həmin mexanizmlər insanlar, baylar az öncə həmkarımın bildirdiyim kimi, insanlar dənizlərə gedirlər, orada su içirləndirirlər, plastik ə, materialları dənizə atırlar. Onlar hazırladığı ə, belə deyim ə, cihaz vasitəsilə həmin plastik materialları özlərinə tərəf çəkirdilər. Yəni sorurdular və onu toplayırdılar. Ə, və bu da uğurlu bir biznes layihəsi kimi Ən bulan hamısı öz effektini göstərib də bir növ onda biz deyirik ki, effektivliyini göstərir və sevinclici hal odur ki, bu layihələri biz Azərbaycan gəncləri özləri öz ideyalarını həyata keçirə bilmişlərdi. Bəs yenə yəni belə layihələr varmı mövcuddur? Belə layihələr üçün Using Sahibkarlıq proqramının yeni layihəsi başlayacaq. Ə, yeni nəsil 3 adlandırılır bu layihə. Bu layihə çərçivəsində ekologiya ilə maraqlanan gənclər, biznes ideyası, təkcə biznes ideyası yox, startap ideyası olan gənclər bu layihəyə müraciət eləyərək öz ideyalarını həyata keçirə bilərlər minə fərqli mövzulara toxunduq. Mən istəyirdim elə az öncə dediyimiz alternativlər mövzusuna da qayıdım. Buyurun, siz eşidəy. Işte, yəni hansı alternativləri biz irəli bir növ çıxara bilərik? Deməli, əslində plastik məhsulların istifadəsi fərqli sahələrdə mövcuddur, amma mən sırf sənaye sahəsinə toxunmaq istəyirəm ki, məsələn, polietilen to torbalardan misal göstərmək olar ki, hansı ki biz bunu gündəlik istifadə edirik. Məsələn, marketlərdə ə, istənilən bir şey aldığımız vaxt bizə kassada ə, bu verilir, polietilen torbalar. Və hər dəfə biz mağazaya düşdüyümüz, ən adi bir şey aldığımız vaxtlarda belə biz o torbalardan istifadə edirik. Və gəlin baxaq görək bu torbalardan biz bir dəfə bir şey aldığımızı istifadə etdiyimiz zaman sonra biz bu torbaları nə edirik? Nə sərf edirik və yaxud tutulanda nə baş verir? Təbii ki, bu gündəlik istifadə zamanı bir çox insan bundan istifadə etdiyinə görə çəkənməni 1ə 5 artırır. Ə, və elə mənələ gəlir ki, gündəlik istifadə zamanı bu polietilen torbaları ə, nə qədər çox alternativlə əvəz eləsək, tutlantların azalmasını 1ə 5 biz burada yaxşı rol oynamış olarız. Məsələn, misal gətirə bilərik. Məsələn, bez çantalardan istifadə eləmək mümkündür ki, hansı ki biz o çantanı bircə dəfə alırıq və həmin o çanta ə, istifadə yararsız vəziyyətə gələn halına qədər biz o çantadan istifadə edə bilərik və ə, artıq bu deməkdir ki biz gündə məsələn 5 plastik torbadan istifadə ediriksə, bez çantalar vasitəsilə bu 5 dəfə azalmış olur. Bu ilə ən böyük alternativdir. Hı -hı. Məsələn, ə, həmin bu plastikən torbadan əlavə misal göstərə bilərəm. gündəlik istifadə olunub başqa bir plastik, məsələn diş fırçaları olsun. Plastikdən istifadə olunur və həmin bu diş fırçalarını biz bambukdan istifadə olunan, daha doğrusu bambukdan istehsal olunan ə, diş fırçalarına əvəz eləyə bilərik. Hansı ki, biz bilirik ki, bambuk əvəz oluna bilən materialdır və plastiki çox gözəl də əvəz eləyir. Bu da tullantıları dəfələrin azaldacaq bir məhsuldur. Və sair bunun kimi başqa misal da göstərə bilərəm. Məsələn, paslanmaz poladdan istifadə eləmək mümkündür. Daha sonra biz gündəlik istifadədə bir, dəfə, bir dəfəlik istifadəyə yararlı olan plastik su qablarından istifadə edirik ki, hansı ki, onu ancaq bir dəfə istifadə eləmək mümkündür. Aməslən gündəlik istifadə olunan plastik su qabları əvəzinə biz e, davamlı istifadəyə yararlı olan şüşə qablardan istifadə edə bilərik ki, biz artıq bir neçə dəfə yenidən yuma vasitəsi ilə bu qabları istifadə edə bilərik vəsəl bu kimi misallar gətirmək olar məsələn gündəlik həyat. Baxın elə misalları çəkdik. Baxın biz bu misalları elə insanlara necə aşıla bilərik? Yəni hansı üsullarla buyur Məncə bunun üçün birinci tibbi maarifləndirməyə ehtiyacımız var. Çünki insanlar bunlardan bilinçsiz bir şəkildə istifadə edir. Yəni əksəriyyəti onun verəcəyi təkrar-təkrar istifadə edəcəyi, verəcəyi zərərlərdən xabersizdir. Yəni onu ilk olaraq tibbi bir şəkildə maarifləndirsək, həmin o bir dəfəlik istifadəni dəfələrlə istifadə edirlər. Məsəl üçün adi dediyimiz su butulkalarının içərisinə gedirlər, evdə məsələn süd qoyurlar, qatıq qoyurlar, digər məhsullar üçün istifadə edirlər. Bunların, onların orqanizməsində nə qədər təsir göstərdiyini, onun içərisindəki toksik maddələrin ziyanlarını tanısa və ya da hansı xəstəlikləri yaratdığını dövlət tərəfindən maarifləndirsək ki, hansı ki bu Plastik maddələrin tərkibindəki ə, maddələr ə, kimyəvi reaksiyalar nəticəsində ə, endokrin sistem pozğunluqlarına gətirib çıxarır, ürək xəstəliklərinə gətirib çıxarır, hətta xərçəngə gətirib çıxarır. İnsanları bundan maarifləndirirsək, onlar ən azı öz sağlamlıqları üçün, yəni əsasən plastik ucuzdur deyən ona yox, bir dəfəlik şüşə qablardan istifadə edə bilərlər, onlara yönələ bilərlər ki, ə, bu şəkildə maarifləndirərək fərqindəlik yaradarlar insanda və onda təkrar-təkrar istifadə üçün plastiklərdən uzaq qalırlar. Baxın, ucuz məsələsinə toxundunuz. Biz bilirik ki, hazır da satışda olan e, bu alternativlərdən məsələn eko çantalar deyə bilər. Onlar biraz bahalı. İnsanlar o baha e, məhsulu almamaq üçün ucuza qaçırlar. Biz bunu belə deyə bilərik, yəni hamımıza şamil olan məsələdir. Həs. Bunu necə balanslaşdıra bilərik? Buyurun. Əslində sırf elə dövlətin bu ə, mövzu haqqında göstərdiyi layihələr var ki, hazırda bilir ki, eko çəntalarla yanaşı mağazalarda elə Azərbaycanın özündə də təzə tətbiq olunub. Ə, dediyimiz politikan torbalar ə, qiymətlə pulla satılır, 3-5 qəpi arasında. İnsanlarda düzdür, bunun araşçılığı gətirib çıxarsa da, yəni bunun əsas məqsədi elə sırf insanları plastik torbalardan uzaqlaşdırmaqdır. Çünki digər inkişaf etmiş ölkələrdə bu illərcə ə, baş verən bir layihədir, prosesdir və həqiqətən də nəticəsini uğurlu bir şəkildə görəblər ki, ə, belə edən vaxta insanlar ə, həm e, eko çantalardan istifadə olunur. Onun olmadığı hallarda kağız torbalardan elə Sovetin vaxtında da kağız torbalardan istifadə olunurdu. Əvəz edici kimi alternativ kimi kağız torbalardan istifadə edirlər və həqiqətən də polietilen torbaların istifadəsi e, göz üzdə görünəcək dərəcədə aşağı endiyi üçün Yəni bizim məhkəməyimizdə də bu tətbiq olunur. Yəni insanlar bunun fərqində olsa ki, hə sırf bunun üçün istifadə olunur, yoxsa yəni ə, sırf ödənişə görə baxmasalar, ə, bir dəfə hər dəfə 3-5 qəpiyə verib o polietilen torbaları almaq əvəzinə bir dəfə ə, bir acə yüksəyimə biləxdə o eko çantaları alsalar, təbii ki, daha çox ətraf mühitin çirklənməsində qarşılanmış olarlar. Polietilen torbalardan istifadənin də miqdarını minimum şəkildə azalda bilərlər. Yaxşı yanaşmadır. 3-5 qəpiyə olub, amma biz yenə də alırıq. Belə bir fikir artıq bizə yaranıb ki, bu nə qədər bahalı da olsa, biz yenə də nə təbii ki alacağıq. Həmin o polietilen torbaları, yəni artıq o bizdə qiymət ə, bir növ fərqi yaratmayacaq. Amma gəlin ə, bu məsələdən də yanaşa bilərik. Artıq biz onda fikri dəyişməliyik, yoxsa necə? Yəni alternativi irəli sürmək üçün buyurun. Burada bir şey qeyd etmək istəyirəm ki, məsələ ə, nəyə keçib, nəyə qadağan eləməkdən əlavə ondan nə tərzdə və necə istifadə etməyimizdir. Məsəl üçün bu gün plastik əşyalar ə, bizdə də var, Yaponiyada da var. Amma əgər biz o şimbeldim plastik butulkağını içdikdən sonra küçəyə tulluyuruqsa və bu artıq zibilliyə çevrilib ekoloji zərərlər verirsə, amma bir yapon bunu atmayıb da onun yerinə bir dipcək əkirsə həmin plastikin içində və o artıq öz yararını işlədirsə, burada məsələ plastikin verdiyi zərərdən çıxır. Burada Hı. məsələ insanı necə işlətməkdir. Yəni Bu gün biz plasti, yəni dünya pragmatikasını göstər ki, qətiyan tamamilə ləvğ edə bilmərik. Burada bir az da bizim eləyəcəyimiz şey azaltmaqla yanaşı, bundan istifadə tərzimizi dəyişdirməkdir. Məsəl üçün biz bunu birbaşa tullamaq əvəzinə bunu geri dönüşüm üçün yığıb ə, təhvil verə bilərik. Hansı ki, bəzi deyək ki, sahiplik şeylər var idi, hansı ki, mərkəzlər bunun üçün. Və yaxud da ki, onu müxtəlif ə, qida üçün deyil, müxtəlif məqsədlər üçün dəfələrlə istifadə eləyə bilərlər və sonrasında yenə geri dönüşüm üçün harasa verə bilərlər və beləcə həmin plastik tullantılardan istifadə ə, yenə istifadə edə bilərlər amma bu bir başı olaraq biz artıq zərər verməyəcəyik. Dədim ki, burada istifadə birbaşa çox əhəmilidir. Qadağə səy etməsək də bu istifadən yönləndirsək başdı başına problemin bir çox hissəsi artıq həll olmuş olacaq. Baxın, yönləndirməliyik. Mən elə az öncə vurğuladım, o fikri dəyişmək lazımdır insanlarda. Bilə-bilə ekologiyaya zərər vururuq. Elə biz hamımız bunu edirik. Fikri dəyişməliyik biz ki, bilə-bilə ekologiyaya zərər vurmuyaq. Sizcə bunu necə edə bilərik? Buyurun. Ə bir çox məsələlərdə olduğu kimi bu məsələdə də insan fikri, insanın analiz fikri, daha doğrus analiz qabiliyyəti çox önəmli bir rol oynayır. Və insanlar artıq sən bunu etmə, bunu etmək olmaz deyil. Sən bunu niyə etməməlisən, nəyə görə etməməlisən və bu sənin etdiyin halda bu sənə necə təsir göstərəcəyini. Ne, Səbəb-nəticə bağlıdır. Bəli, aydınlatmaq lazımdır insanlara. Səbəb-nəticə göstərməli və biz video çəkilər hazırlaya bilərik. Daha sonra bu məktəb yaşlarından, bir az əvvəl də qeyd etdiyimiz kimi, artıq 키ç ki, yaşlardan etibarən insanlarda bir ə annənə kimi qaldığına görə elə ki hətta belə artıq 1 yaş həddindən sonra nə qədər öyrətsən belə artıq o fikrin dəyişmir və həyatın davam etməyə başlayır. Amma əgər biz bu gün qarşımızda həmin bir məqsədi qoymuşuqsa, bunun üzün üstündə çalışa bilərik. Və bu da necə həyatı keçir? Təbii ki, video çaxtlar hazırlaya bilərik, daha sonra radio şəbəkələrində, televiziya şəbəkələrində, eyni zamanda sosial şəbəkələrdə bununla bağlı kampaniyalar hazırlamaq və insanları həvəsləndirə bilərik və bildiyimiz kimi, məsələn, mən bir Çox marketləri görmüşəm, amma bu daha çox mərkəz marketləri də yox idi təəssüf ki. Hansısa plastik şüşələri, plastik qabları yenidən emal üçün təhfil verirdim və sənə ödəniş verirdi. Məsələn, kontur və yaxud da kim çeş bir məbləğ. Amma məsələn, həmin o aparatların miqyasını biz artırsaq, daha çox nəticə əldə edə bilərik. Eyni zamanda bununla bağlı layihələr hazırlasaq və bu e e layihələrdən əldə olunan məbləğlər də artıq həmin o məhsulların emalına getsə, hansı ki bu Avropa ölkələrində özünü bir özəyə və çox yaxşı nəticələr əldə eliyib və e, yenə də biz bura görmüş oluruq ki, insanların fikrini dəyişdirərək, insanları bir yerdə toplayaraq bir şəkildə kompleks şəkildə həmin e, amamımızı çata bilərik. Dostlar, bunu da qeyd edim ki, bu gün həm də milli kino günümüzdür. Bununla bağlı məs ictimai televiziyada nefrində yayımlanacaq altava serialının kadr arxası məqamlarını çəkmişik. Gəlin birlikdə onu izləyək. dostlar hazırda yanımda hamımızın yaxından tanıdığı Altova serialının rejisoru Əlixan Rəcəbov. Əlixan məxcur gördük sizi. Salam. Və bugünkü nöğrümüzdü. Bununla bağlı siz təbrik eləyirəm. Belə bir sual vermək istəyirəm. Hazırda çəkiliş prosesi necə gedir? Şükür, yaxşıdır. Hər şey planlaşdırdığımız kimi gedir. Hamsı qaydasındadır. Bəs Altova serialı nədən bəhs edir? Spoiler vermədən istədiyimiz tamaşaçılarımıza qısa məlumat verək. 4 yaxın dostdan bəhs edir və onların başına gələn hadisələrdən. Bu qədər qısa. Spoiler-siz. Əlixan Rəcəbov ümumiyyətlə hazırdır. Azərbaycan kinosunu nəyə görmək istirir? Yaxşı kinoları. Yaxşı olmaq üçün nə etmək lazımdır sizə? Yaxşı olmaq üçün məncə masterclasslara getmək lazımdır. İnsanlar ə, kino peşəsi elə bir şeydir ki, biraz Azərbaycanda indi boşluq var. Ə, hər bir sahədə olduğu kimi burada da boşluqlar var və düşünürəm ki, insanlar daha da peşəkar olsalar, kinomuz da keyfiyyətli və dadlı olacaq tamazaşçılar Alattavada nəyi görəcəklər daha fərqli. Ə, daha fərqli deyə bilmərəm amma düşünürəm ki, əyləncəli bir şey olacaq. Gözləntiləriniz ümumiyyətlə necədir? E, Azərbaycan kino tamaşaçısı bəyənəcək bu serialı? İnşallah bəyənər də, nə bilməm, indidən nə deyim? Hə, yo bəyənəcək 100% elədir. Elə bir şey deyə bilmərəm. Qismət görək. Uğurlar arz edirəm işlərinizdə. Sağ olun, siz var olasınız. O obrazım Alattava serialında 4 əsas dostdan birə olan Samir obrazıdır ki, Ə, sonradan bu dəstəyə qoşulub. El bildiyimiz 4 nəfərlik dəstədir. Əsas obrazlar Alik və Malışdır. Hansı ki, uşaqlıqdan, övşaqlıq, uşaq evindən bir yerdədillər. Mənnə təsadüfən, yəni təvə əsnasında tanış olub, sonradan dost olublar. Veçsiz, nə bilim, araz aşığından, kürtopuğundan, xanımların, xanımlara çox meylli, yəni bir personajdır ki, hər bir çətin vəziyyətdə belə dostlarını atıb, ə, qoşna janan xanımın yanına qaça bilər. Siz deyilir, biraz da bizə ssenari yazılma prosesindən məlumat verəsiniz. Mətn ideya necə formalaşdı və bu proses nə qədər müddət davam elədi? İdeya çoxdan formalaşmışdı. Əlixan keçən ildən bu vaxta fikirləşirdi ki, belə bir mövzuda bir şey eləmək istəyir. Danışıqlar gedirdi. Ə, sonradan Əlixan özü, Əmin Əfəndiyev və mən ə, oturub ə, sizinlə çalışdıq. Məncə pis alıb. Bu gün kino günüdür və siz də kino sahəsində bu günə qədər bir çox uğurlu işlərə imza atmısınız. Mən istəyirdim, əgər ə, bir sir olmasa, tamaşaçılara bir yenilik barədə məlumat varmı? Yəni qarşıda yenə Tayır Hüsbeyyovdan biz böyük layihələr görəcəyikmi? Bu nə qədər yaxın olacaq? Sərifnə bağ mətn ötürəsiz. Əslində ssenarilər çoxdur. Yəni ə, mən artıq uzun müddətdir, yəni böyük videolar çəkmirəm YouTube üçün də belə. Ən sonuncu işimiz elə Zəhər Fuloğlu filmlər arax. Ondan sonra bir çox ssenarilərim var. Sadəcə heç sür hər dəfə nəsa bir problem yaranırdı, hə, ə, keçmirdi. Bir iki serial ideyası var. Ə, ola bilər elə biri ictimai televiziyada yayımlansın. Danışıqlar artıq ilkin danışıqlar gedib. Ə, film ideyaları var, qısa film ideyaları var. Yəni çoxdur. Ssenarilər yazılmış, ssenarilər çoxdur. Sadəcə bizə deyirlər qolumuzu çıxırmalıyıq işin altına gəlib eləmək lazımdır. Alt havanı bitirəy inşallah məşğul olacağıq. Sizə işlərinizə uğurlar arz edirik. Çox sağ olun müsahibət üçün. Siz sağ olun. Uğurlar bütün maqlara. İstədiyiniz obrazla bağlı bizə məlumat verəsiz? Məmnuniyyətlə. O obrazım iradəli obrazdır, jurnalistdir. Öz həyatının mərkəzinə karyerasını qoyub, şəxsi həyatı, sevgili, ailə qətiyan on maraqlandırmır. Və bu serialda da Belə deyim də de, çox böyük bir məsələdən yapışıb və sonuna qədər də onu buraxmır. İndi görəcəyik, qalib mə olur, izləyib görəcəyik. İzlətimizi izlədi, indi isə qaldığımız yerdən söhbətimizə davam eləyək. Həmişə ən parlaq fikirlərin müəllifləri elə gənclər olar. Ona görə biz istəyirisiniz hər birinizin bu mövzuda olan fikirlərinizi bir daha dinləyək. Buyurun Ayşə, siz necə düşünürsünüz bəs? Əmən həmkarıma katılıram, onun da dediyi kimi biz artıq burada insanların özünə düşünməsi üçün fürsət verməliyik ki, ə, artıq bunu istifadə edəndə kör-körəyinə şəkildə yox, nə üçün istifadə etdiyini, bunun ona olan zərərlərini anlayab bilsin. Və mənə elə gəlir ki, hal-hazırda öz ölkəmizdə misal göstərmək istəyirəm ki, bizim ə, bu mövzu ilə bağlı Avropa ölkələrindən olan fərqimiz bundan ibarətdir ki, xalq olaraq onlar bunu daha tez qavrayıblar və ə, bunu artıq proses şəklində həyata keçirə bilirlər. Bizdə isə sadəcə səbəb-nəticə əlaqəsi yoxdur. Bizə sadəcə ə, əvvəldən bunu bu şəkildə davam eləmişik deyə, sanki bu belə də davam etməlidir kimi irəliləyir. Yəni biz hal-hazırda öz uşaqlarımıza bunu öyrətməyə başlasaq, bu 100% bir ehtimaldır ki, gələcək nəsil artıq bu layihələri qəbulanmağa, daha təhsiyyata keçilməyə daha çox meylli olacaq. Və hal-hazırda nə ediməy olarlar? Bu suala mən cavab verim ki, Yəni eləyə biləcəyimiz ən böyük şey indiki orta yaşlı və yaxud daha yaşlı nəsil üçün eləyə biləcəyimiz ən böyük şey ola bilər ki, ə, xanımın da qeyd etdiyi kimi həmin bu aparatlar var ki, onlardan istifadə eləmək ola bilər. Çünki yəni xalq düşüncə baxımından belə bir şey var ki, yəni bu mənə xeyir verirsə mən bunu eləyə bilərəm. Burada bir xeyir görmürəmsə mən bunu eləmək istəmirəm. Çox təəssüf ki, bir çoxumuz bu fikirdəyik və onlar buradan xeyir gördüyü halda artıq ə, həm özlərinin, həm ətraf mühitə xeyirə olacaq bu proses iştirak eləməyə daha çox meylli olacaqlar Hı. əlbəttə ki mən də belə düşünürəm. Biz artıq bu işin müsbət tərəfini bir növ görmək üçün sizcə ə, nəyi yanlış edirik ki, həmin o müsbət tərəfləri görmürük? Buyurun. Ə, ümumiyyətlə bu bizə əvvəlcədən aşlanmadığı üçün ə, biz yəni bunu qavraya bilmirik, bəlkə də hələ də bir çoxüllük olaraq, çox insan olaraq buna görə də hələ də ə, yerə bu plastik tullantıları atırıq və yaxud da kibi plastik tullantılardan istifadə edirik. Əgər biz bilsək ki, ə, bu məsəl bir ağac 2 4 nəfərlik ailə bir ağacın verdiyi oksigen 2 4 nəfərlik ailənin həyatı demək idi. Biz onda bu plastik torbaları yerə atmazlıq və ya torpaq plastik torbalardan istifadə etməzdik. Bəs bu, biz bu yaşıllığı necə qoruyacağıq? Təbii ki bu plastik torbalardan istifadə demirəm, yəni tamamilə bitsin, çünki bu bəlkə də bizim ölkədə mümkün bir şey olmazdı. Ən azından azaldılsaydı, ən azından ə, yəni bilsəydi ki, bu ə, Plastik torbalar bizim sağlamlığımıza ən başlıca bizə zərər vurur, həmçinin heyvanlara, digər canlılara zərər vurur. Biz onların yerinə ə, kağız torbalardan istifadə edə bilərdik və biz bunu da insanlara yaymaq üçün ə, bəzi ekologiya ilə bağlı olaraq, ə, yəni videolar hazırlaya bilərik, onlara bu şəkildə, maraqlı bir şəkildə olaraq insanları belə öyrədə bilərik. Mən belə düşünürəm. Baxın, mövzumuz əslində plastik əşyalardır, amma siz ağacları da toxundunuz. Biz bilirik ki, tək plastik əşyalar yox, elə ağacları da kəsirik. Hətta su qıtlığını bəzən nəzərə almırıq. Öz ekologiyamızı özümüz çikləndiririk və bunun fərqinə varmırıq. Bu dövrlərdə artıq indiki zamanda müxtəlif startap layihələri həyata keçirilir, düzdür? Bəs sizcə niyə öncədən bu işin üstünə bir növ bu qədər ciddi yanaşılmayıb, düşünülməyib, buyurun? Çünki əvvəldən heç kim düşünmürdü ki, bunlar belə zərərlər yaradacaq və dünyada mənfi şeylər olacaq və bu e, davam etdicə plastiqların verdiyi zərərlər nəticəsində xəstəliklərin yayıldığını gördükcə, səndən anladım ki, bu bizə pis təsir edir. Və başadırıb bu layihələri qurmaq üçün bu layihələrin nəticəsində həm düzgün cəmiyyət qurulsun, həm də sağlam cəmiyyət qurulsun. Və sağlam cəmiyyətin qurulması üçün də ən önəmli şeylərdən biri də bu xəstəliklərin minimum endirilməsi, zərərli şeylərdən istifadə olmamasıdır və təbiəti qorumaqdır. Təbiətin qorunması üçün də bu təbiəti Məsələn ağaclar kəsilir. Onların yerinə yeni ağaclar əkilə bilər. Amma plastik qablar qoyulduqda və bu zərərli maddələr yayıldıqda onun qarşısını almaq çox çətin olur. Hı. Və bu da xəstəliklər yaradır. Onun yerində insanlar gördü ki, bu insanlara pis təsir göstərir və bu pis təsir nəticəsində bunlar xəstəliklər yayıdır, xəstələnirlər və ya insanların ölümünə gətirib çıxarır. Artı başladılar bunun üstündə işlər görməyə, layihələr yetirməyə və bu layihələr nəticəsində bunu minimuma endirib, ya düzgün cəmiyyət qurmağa. Aha, satafprə yenidən toxunduq serialı biz bir daha qayda həmən mövzuda qeyd etməsələrlə. Bueno. startaplar demişkən bir layihə barədə sizə məlumat vermək istəyirəm. Az öncə bəhs etdiyim kimi yüzüncü sahibkarluq proqramı bir neçə layihələr həyata keçirilir. Bunlardan biri də Yeni Nəsil 3 layihəsidir. Hal-hazırda bu layihəyə qeydiyyat prosesi davam edir. Ekologiya ilə maraqlanan, sahibkarluq ideyası və startap ideyası olan gənclər Yeni Nəsil 3 layihəsinə müraciət elleyərək öz biznes ideyalarını və startap ideyalarını həyata keçirmək üçün təlimlər və infosessiyalara qoşularaq biliklər əldə edərək Yeni Nəsil üçün əsas mahiyyətli olan gənclərdə təşəbbüsçarlığa artırmaq və həmçində onların startap və innovasiya ekosistemində öz ideyalarını həyata keçirmək üçün nəzərdə tutulan ə, digər layihələri Hansı ki bu yeni nəsil 3 layihəsi çərçivəsində həyata keçiriləcək proseslərə qoşularaq, sonda öz layihələrini Demo Day-də investorlar və jürilər qarşısında təqdim edərək, müxtəlif mükafat fondları əldə eləyərək öz bizneslərini və startap ideyalarını həyata keçirə bilərlər. Nə xoş, nə yaxşı. Həqiqətən nə xoş ki, bizim gənclərimiz var, bu cür həssas mövzulara belə duyarlı yanaşılır, yanaşırsız. İnanırıq ki, qarşıdakı illərdə həmin problemləri tez bir zamanda aradan qaldıra biləcəyik. Çox sağ olun gəldiyiniz üçün. Sizə işlərinizdə uğurlar arzu edirik. Bəli dostlar, beləcə bir buraxılışımızın da sonuna gəldik. Maqədə başqa hansı mövzuları müzakirə olunmağını istəyisinizsə, bizə sosial şəbəkə hesablarına yazmağı unutmayın. Sağ olun, sağlamat qalın.